Salam, hər biriniz xoş gördük. Mən Agar Universitetin Mühasibə Kötü və Audit Kafedrasının asistenti Elay Zeynalı. Bugün sizlerle birlikte bank uçotu fənninin ilk mövzusu ilə tədrisinə başlanacaq. İlk öncə onu qeyd edim ki, fənnimiz bank uçotu adlanır və maliyyə ixtisasında təhsil alan əyəni aslında 4-cü kurs qəbi təhsil formasında 5-ci kurs tələbələri üçün nəzərdə tutulmuş bir fəndir. 3 akademik kreditdə, yəni 45 akademik saat üçün nəzərdə tutulub. Bu fənnin 15 saatı, 15 akademik saatı, mühazirə 30 akademik saatı isə seminar üçün nəzərdə tutulmuşdur. Dərsimiz bank çotu üzrə birinci mövzudur. Birinci mövzu banklarda mühasibə çotu mahiyyəti və predmeti və banklarda mühasibə çotun təşkili və aparılması qaydaları adlanır. Mövzunun planı ilə tanış olaq. Planımız 4 hissədən ibarətdir. Birinci planda biz banklarda uçot sisteminin formalaşması, uçotun rolu və vəzifələrindən danışacaq. İkinci hissədə banklarda analitik və sintetik uçotdan, üçüncü planda mühasibə çotu xidmətinin təşkilindən, baş mühasibin hüquq vəzifələrindən danışacaq. Və nəhayət, dördüncü planda isə iş günü və sənət dövriyyəsinin təşkil qaydaları ilə bağlı müzakirələr həyata keçirəcək. Plan ətrafında isə bu ədəbiyyat siyasından istifadə edəcəyik. İlk öncə onu qeyd edeyim ki, fənnimiz spesifik bir fəndir, buna görə də ədəbiyyat siyasi çox da geniş deyil. Burada ümumi olaraq biz mühasibə çotu haqqında Azərbaycan Respublikasının qanunundan və banklar haqqında Azərbaycan Respublikasının qanunlarından istifadə edəcək. Əlbəttə ki, bu ümumi müddəaları və konseptual əsasları əhatə edir. Fənnimizdə mühazirəmizin hazırki quruluşundan daha çox istifadə edəcəyimiz maddə isə əlbəttə ki, Azərbaycan Respublikasının Mərkəzi Bankının Azərbaycan Respublikasında fəaliyyət göstərən kredit təşkilatlarında mühasibə çotunun aparılması qaydalarıdır. Demək olar ki, qaydalar mütləq səriyyəti mühazirəmizdə istifadə olunubdur və əlavə olaraq vəsait kimi sizə də müstəqil oxumanız üçün İsmail Hüseynovun bank çot dərsliyini tövsiyə edə bilərəm. Hər 4 vəsait internetdə onlayn olaraq əldə edə bilərsiniz. Bundan başqa mühazirə mətnlərini sizə yönləndiribdir. Oradan da həmin vəsaitlərdən istifadə edə bilərsiniz. Beləliklə, başlayaq dərsimizə. Bankların çotundan başlamazdan öncə, gəlin ilk öncə banklar haqqında kiçik bir müzakirə aparaq və sonra biz bank çotuna başlayaq fərq göstərməyə. Siz artıq bu və bank fənnini keçmişsiniz və banklar haqqında müəyyən bir informasiya maliksiniz. Bilirsiniz ki, banklar fiziki və hüquqi şəxslərdən depozitlər və digərlərin qaytarılan vəsaitlər cəlb edən, öz adına və öz hesabına kreditlər verən, o müştərilərə hesablaşma kassa xidməti göstərən hüquqi şəxs maliyyə institutudur. Bu, həmin institutun formalaşması xüsusiyyətləri elə bank çotunun xarakterinə gəlir. Biz burada institut anlayışına istifadə edirik, çünki maliyyə xarakterli əməliyyatlarının həyata keçirilməsində, eləcə də maliyyə siyasətinin həyata keçirilməsində məhz bu qurum mühüm icra edici xüsusiyyətə malikdir. Digər bir aspektdən yanaşaq və xarakterinizi sizə daha yaxın olsunmaq üçün bir nümunə gətirək. Siz artıq makroiqtisadiyyat fənnindən məlumatlısınız ki, ümumilikdə dövlətin makroiqtisadi siyasətinin tənzimlənməsi iki formada, ya fiskal, ya da monetar siyasət vasitəsilə həyata keçirilir. Monetar siyasət, yəni pul kredit siyasəti Mərkəzi Bank tərəfindən həyata keçirilir və bu istər sərt pullar siyasəti, istərsə yumuşaq pullar siyasəti dediyimiz pul siyasətinin elementləri ilə formalaşır. Məhz bu əməliyyatların həyata keçirilməsində yerli bazarlarda, yəni yerli qurumlarda bu xüsusiyyətin qurulması üçün biz banklara ehtiyac duyuruq və banklar vasitəsilə bu əməliyyatı həyata keçiririk. Məhz buna görə də banklar mali institut xarakteri daşıyır. Digər bir nümunə üçün deyək ki, Mərkəzi Bank pul bazasına, pul dövriyyəsini nəzarət etməyi də və bu pul dövriyyəsindən istifadə etmək qaydalarını da məhz banklar vasitəsilə həyata keçirir. Nəzərə alaq ki, artıq siz pul və banklar fənnində keçmişsiniz və pul aqreqatları haqqında məlumatınız var. Bilirsiniz ki, istər pul bazası, istər M1 və yaxud da M4 aqreqatlar bankların sərəncamında olan pul vəsaitlərinin istifadəsinə dayanır. Yəni, beləliklə, banklar fəaliyyətlə əlaqələr olaraq məhz iqtisadiyyatda institut kimi formalaşmaqla iqtisadi siyasətin, xüsusilə də biz burada vurğuluyuruq, monetar iqtisadi siyasətin həyata keçirilməsində əvəz olunmaz rola malik olurlar. Bax, bu xüsusiyyətə görə bankların qiymətləndirilməsi mali institut xarakteri daşıyır. Digər tərəfdən, bankların qiymətləndirilməsi eyni zamanda xüsusi barometrik bir göstəricidir, çünki banklar iqtisadiyyatın ən dinamik sahələrindən biridir və eyni zamanda ən həssas sahələrindən biridir. Çünki banklar müəyyən mənada cəlb olunmuş vəsaitlər hesabına fəaliyyət göstərir, siz maliyyə menecmenti haqqında ümumi məlumatınız var və bilirsiniz ki, cəlb olunmuş vəsaitlər hesabına fəaliyyət göstərən məsələlərin bir çoxunda çot və hesabatlılığın yüksək səviyyədə qurulması tələb olunur ki, həmin məsələlərdə yaşana biləcək mümkün krizislərin qarşısı alınsın. Məhz uzun müddətli iqtisadi tarixə də baxdıqda görə bilərsiniz ki, dünyanın bir çox ölkələrində, elə də qlobal bazarlarda çox ciddi, bank sektorunda çox ciddi krizislərlə qarşılaşmış bir iqtisadiyyat var. Məhz bu krizislərin qarşılanmaq üçün də önəmli olan bir element banklarda uçotun düzgün təşkil olunmasıdır.
Məhz beləliklə də banklarda uçotluq qurmaqla istər şəffaflıq qorumuş, istərsə də prudensial hesabatlıq sistemi yaratmış olduq. Biz burada xüsusilə vurğuluyuruq Basel prinsiplərini. Biz hansı ki növbəti dərslərimizdə bunu görəcəyik. Basel prinsipləri banklarda uçot sistemin qurulmasına, mali hesabatlığın və şəffaflığın təmin olunması üçün tərtib olunmuş ən önəmli və böyük sənədlərdən biridir. Məhz həmin sənəd vasitəsilə, konseptual əsaslar vasitəsilə bankların uçot və hesabatlığının qiymətləndirilməsi, onların aktivlərinin və hesabatlılığının elementlərinin düzgün göylənilməsi mümkündür. Bu baxımdan da banklarda bu siyasətin həyata keçirilməsi olduqca böyük və lazımlı bir addımdır. Sözsüz ki, biz burada tənzimləmədən söhbət apardıqsa, önəmli olan ilkin vəsait informasiyadır. Hansı informasiya? Etibarı və doğru olan informasiya. Bax, bu sistemi təmin olunan önəmli elementin isə mühasibə çotudur. Banklarda mühasibə çotunun tərifinə baxdıqda biz fərqli bir tərif görmürük. Deyirik ki, banklarda mühasibə çotu bankın aktivləri, öhdəlikləri, kapitalı, gəlir və xərcləri haqqında informasiyaların maliyyə mühasibə hesablarında ikili qeyd metodu ilə qeydiyyatı ümumiləşdirilməsi sistemidir. Bax, bu baxımdan biz adi bildiyimiz bank mühasibat uçotu terminindən fərqlənmiş bir termin görmürük. Sadəcə buradakı önəmli məsələ uçotun aparılması qaydalarında meydana çıxır. Gəlin biraz aşağı çıxarıb onu qeyd edək ki, siz 4-cü kurs maliyyə ixtisası tələbə olaraq artıq universitetinizdə 3-cü uçot fənninizi tədrisini alırsınız. Biz bundan əvvəl maliyyə mühasibə çotu fənnini biliyəyə öyrəndik. Bu fəndə biz kommersiya təşkilatında mühasibə çotundan danışırdıq. Hansı ki, burada tənzimləyici qurum Azərbaycan Respublikasının Maliyyə Nazirliyi idi. Maliyyə Nazirliyi bu siyasətə keçirməsi üçün öz qaydalarını formalaşdırmışdı. Əlavə olaraq, maliyyə hesabatının beynəlxalq standartlarından və vergi məcəlləsinin tələblərinə uyğun olaraq fəaliyyət göstərilirdi. İkinci minvalda biz sizlə artıq bu fəndən paralel olaraq büdcə və xəzinə çotu fənnini öyrənirsiniz. Bu fəndə siz büdcə təşkilatlarının mühasibə çotunun aparılması qaydalarıyla tanış olursunuz. Bax, həmin bu fənnin xüsusiyyətləri də tənzimlənməsi də bu sahənin məhz Azərbaycan Respublikasının Maliyyə Nazirliyi tərəfindən həyata keçirilir. Bu sahədə tənzimlənmə ictimai sektor üçün MHBS əsasında həyata keçirilir. Digər tərəfdən biz artıq 3-cü çot fənnimiz olan bank çotu ilə tanış olduq. Bank çotunda isə tənzimlənmə Maliyyə Nazirliyində yox, Mərkəzi Bankda aiddir. Məhz buna görə də qaydalar və tənzimlənmə xüsusiyyəti Mərkəzi Bankın fəaliyyətinə əsaslanır. Burada bir qeyd verim ki, 2016-cı ildə Azərbaycan Respublikasında yeni bir qurum yaradılmışdı. Bu, Maliyyə Bazarı Nəzarət Palatası publik hüquqi şəxsi idi. Məhz palata maliyyə bazarlarına, eləcə də banklara nəzarət həyata keçirirdi və həmin dövrdə banklar üzrə qaydaların bir çox da məhz qurumun maliyyə bazarının nəzarət palatasına aiddi ki, biz növbəti fənlərdə də həmin qaydalarla tanış olacağıq. Amma sonrakı dövrdə, yəni 2020-ci ildən etibarən isə funksiya yenidən Mərkəzi Banka qaytarıldı və banklarda uçot və tənzimlənmə siyasətini yenidən Mərkəzi Bank həyata keçirdi. Bax, bu baxımdan biz 3 uçot sistemini qarşılıqlı müqayisə edərək qiymətləndirməlisiniz. Amma baxmayaraq ki, uçot sistemi var, mühasibə çotu bütün yerlərdə və hallarda eyni şərtlərə və qaydalara tabidir. Yəni, burada söhbət vəzifələrindən gedir. Mühasibə çotunun birinci vəzifəsi aparılmış əməliyyatlar, maliyyə üsulları, aktivlər, maliyyə vəziyyəti, fəaliyyətin maliyyə nəticələri haqqında dolğun, ətraflı, tam informasiyanı formalaşdırmaqdır. Çünki bu informasiya formalaşdırmaqla biz tənzimlənməni və idarə etməni daha şəffaf və düzgün həyata keçirə bilirik. Buna görə mühasibə çotunun birinci funksiyası daşıyır və bütün kommersiya məsələlərində, istər banklarda və istər qeyd təşkilatlarda da bu hər zaman önəmlidir. İkinci funksiya əldə olunmuş informasiyaların, yəni düzgün uçot məlumatlarının maliyyə hesabatının maraqlı tərəflərinə vaxtında ədalətli və düzgün təqdimatıdır. Bu üç şərt MHBS şərtidir. Artıq siz onlar barədə məlumatınız var. Maliyyə hesabatının daxili və xarici istifadəçiləri, yəni maraqlı tərəflər dedikdə isə outsiderləri və insiderləri nəzərdə tuturuq. Məhz Azərbaycan Respublikasının qanunvericiliyinə, eləcə Mərkəzi Bankın normativ xarakterli qərarına əsasən, banklar Azərbaycanda fəaliyyət göstərən banklar öz maliyyə hesabatlarını açıqlamağa məcbur edilir və bu qaydanın tələbinə əsasən. Növbəti, siz artıq mühasibə çoxu informasiyalarının xarakterini uyğunlaşdığını bilirsiniz. Bu baxımdan məsələn aktivlərinin mövzulluğu və hərəkəti, qiymətlilərinin, maddi dəyərlərinin saxlanması, cəlb olunmuş və özünün şəxsi vəsaitindən formalaşmış vəsaitlərin, eləcə də əmək resurslarının sərmayə istifadə olunmasının nəzarətin təmin olunmasıdır. Buradakı nəzarət əlbəttə ki, bank daxili nəzarətdən gedir. Yəni, bankların öz daxilində formalaşdırdığı fəaliyyətə görə nəzarətin təmin olunmasıdır. Məhz nəzarət də mühasibə çotunun üçüncü funksiyasıdır. Hansı ki, burada biz mühasibə çot fənnində danışırdıq, banklar çotunda isə artıq bu bankın üçüncü vəzifəsidir və informasiyaların qorunması önəmli elementidir. Bu sahədə nəzarət təmin olunması, yəni əməkdar üzrə nəzarət həyata keçirilməsini isə mühasibə çotu üzrə ali vəzifəli şəxs olan baş mühasib həyata keçirir. Və ən nəhayət, mühasibə çotunun sonuncu vəzifəsi
bankların davamlı inkişafı üçün ehtiyatların formalaşdırılmasıdır. Həmin ehtiyatların formalaşdırılması bankların stabil inkişafını təmin etməyə xidmət edir. Nəzərə alaq ki, uzun müddətli dövrdə bankların fəaliyyəti çox dalğalı hərəkət keçir və xüsusilə biz öz Azərbaycan bank sektorumuza baxdıqda 2015-ci ildən 2020-ci qədər olan müddətdə bankların fəaliyyəti və onların sayındakı dəyişikliyi gördükdə bu məsələlərin nə qədər önəmli olduğunu siz özünüz üçün dərk edə bilərsiniz. Ümumiyyətlə, banklardan mühasibatdan danışdığı zaman qeyd eləməliyik ki, kommersiya məsələlərində olduğu kimi banklarda da mühasibə şotunun təşkil və aparılmasına, baş vermiş əməliyyatların qanunvericiliyə uyğunluğuna, müəssisənin uçot siyasətinin formalaşmasına tətbiqinə, eləcə də maliyyə hesabatının tələb olunan vaxtda və müddətdə ictimaiyyətə təqdim olunmasına cavabdehliyi birinci növbədə müəssisənin rəhbəri daşıyır. Burada müəssisənin rəhbəri dedikdə, yəni bankın rəhbəri nəzərdə tutulur, burada bankın müşahidə şurası və idarə heyəti kimi mühüm vəzifəlilər nəzərə alınır. Burada biz, bu arada bir informasiyonu da verim, bu bank haqqında qanuna görə bu bank inzibatçısı statusu daşıyır, bu inzibatçı anlayışını da artıq siz bank işıq fərindən öyrənəcəksiniz. Bu siyasətin qurulması məhz dediyimiz kimi bank rəhbəri məsuliyyət daşıyır. İkinci anlamda banklar müvafiq olaraq MİB siyasətini işləməlidirlər. Beynəlxalq maliyyə hesabatının mexanik standartlarına əsasən işləmək o deməkdir ki, banklar öz fəaliyyətini hər il gözdən keçirməli, uçot siyasətində baş vermiş dəyişiklikləri qiymətləndirməli və müvafiq olaraq aktivlərin uçotu, inventarizasiyasının aparılması, bank əməliyyatlarının işlənmə texnologiyası, eləcə də banklarda nəzarətin aparılması qaydalarını hər il gözdən keçirməlidirlər. Bu, bankların dinamik inkişafı və sektorda baş verilən xüsusiyyətlərlə əlaqəlidir. Məhz bu üç qaydanın, yəni inventarizasiyanın, uçotunun işlənmə texnologiyasının və nəzarətin təmini banklarda hər dövrüzdə baş vermiş prosesə uyğunlaşmağın əsas tələbi kimi çıxışıdır. Və sonuncu, banklarda uçot dövründən danışdıq. Biz artıq bildik ki, Azərbaycanda ümumiyyətlə bütün kommersiyalar üçün uçot dövrü, təqvim dövrü ilə üst-üstə düşür. Amma bununla birlikdə biz qeyd etdik ki, hər hansı bir müəssisə oktyabrın əvvəlki dövrdə, yəni üçüncü bir əvvəlki dövrdə fəaliyyət göstərirsə, o hesabat dövrünü dekabrda yekunlaşır və yanvardan yenidən hesabat dövrünə başlayır. Əgər oktyabrdan sonraki dövrdə fəaliyyət göstərirsə, o hesabat dövrünü yekunlaşdırmır, növbəti ilin dekabrına qədər olan müddətdə başlayır. Bu qayda banklar üçün də keçərlidir. Banklar öz hüquqi şəxs kimi dövlət qeydiyyatı alındığı tarixdən ləğv olunana və yaxud da yenidən təşkil olunan tarixə qədər fasiləsiz uçotu aparmağa məcburdurlar və qanunvericinin əsas tələbi kimi çıxış edir bu qaydalar. Banklarda mühasibə şotun aparılması ilə yanaşı, önəmli olan məsələlərdən də biri, bankın mühasibə şotun aparılması tələb olunanlardır. Yəni, biz sadəcə proses olaraq qiymətləndirməyək, yəni banklarda da mühasibə şotun aparılmaq üçün müəyyən qaydalar və tələblər olmalıdır. Məhz həmin qaydalar burada sadalanır. Birinci, bankın və müəssisənin əmlakını, vəsaitinin, maddi qiymətlərinin qorunması. Bu, mühasibə şotun qorunma funksiyasına əlaqədardır. İki, hesabat dövrü ərzində uçot siyasətinin dəyişməz olaraq qalması. Uçot siyasətinin dəyişməz olmaq qalması, siz artıq bilirsiniz ki, bu çox önəmli bir məsələdir. Müəssisənin öz fəaliyyətində formalaşdığı daxili qaydalardır və bu qaydalar stabil və dəyişməyən xarakterdə olmalıdır. Amma digər tərəfdən, maliyyə hesabatının beynəlxalq standartlarına, yəni 8 saylı uçot siyasət və uçot qiymətləndirilmələrində dəyişikliklər və səhvlər haqqında standartlara görə baş vermiş əməliyyatlar konseptual çərçivədə əks olunmayıbsa və qanunverici səviyyəsində qadağan deyilsə, müəssisə ciddi əsas varsa uçot siyasətində dəyişiklik yapıla bilər. Banklarda da bu keçərlidir. Bu baxımdan bu punktda müəyyən bir dəyişiklik elementi qiymətləndirə bilər. Üçüncüsü, hesabat dövrü ərzində inventarizasiya daxil olmaqla bütün mühasibə şot əməliyyatları düzgün şotun aparılması təmin etməlidir. Yəni, uçotun kompleks və bütövlükdə aparılması istər maliyyə təsərrüfat fəaliyyəti haqqında, istər müştərilər haqqında, istər də bankın aktiv və pasivlər haqqında düzgün informasiyanın formalaşdırılması, uçotun bütövlüyünün qorunması. Dördüncü olaraq biz hesablama metodu üzrə gəlir və xərcin uyğun olaraq tanınmasıdır. Biz bildik ki, mühasibə şotunda kassa və hesablama metodları var, hansı ki bu metodlar biz sizlə müzakirələmişdik mühasibə şotu fənnimizdə. Və qeyd elədik ki, mühasibə şotunda hesablama metodu və uyğunlaşma prinsipləri var. Qeyd olunur ki, gəlir ədalətli şəkildə tanındıqda və öhdəlik tam icra olunduqda gəlir tanınır, xərclər isə gəlirin əldə olunmasına uyğun olaraq tanınır. Bu baxımdan gəlirlə xərclərin müəyyən bir müddətdə uyğunlaşdırılmalı və hesablama prinsipinin tərəflərinə uyğun olaraq uçot əks etdirilməlidir. Bax, biz bunu sizlə düzəliş qeydləri şəklində hesablama metodunun tətbiqi haqqında danışdığımız müddətdə mühasibə şotunda ayrıca qeyd eləmişdik. Və ən nəhayət, kapital məsrəfləri və gəlir xərclərinin uçotunu bir-birinə fərqləndirməliyik. Kapital məsrəfi və gəlir xərcləri dediyimiz iki anlayış var. Hansı bu MBS-də də sizlə müzakirə etmişdik. Bu xərclər kapitallaşdırılması və yaxud da birbaşa xərc kimi tanınması elementləri var idi. Bax, biz bu fərqləri də uçotda düzgün təmin eləməliyik ki, bank uçotunun düzgün təşkili təmin edilmiş olsun.
Gerek biz ikinci planımız üzere analitik ve sintetik uçotu informasyalarına, siz artık analitik ve sintetik uçotun ne olduğunu bilirsiniz. Siz analitik uçotu müəyyən uçotu informasyalarının sub hesab daxilində elde olmuş informasyaların müəyyən iqtisadi fəaliyyət ve xüsusiyyətlərinin nəzərlənməklə detallı əks olunmasıdır. Yəni analitikasıdır. Biz burada xammal hesabı üzere biz ayrıca getdik, onu müxtəlif bölmələrə ayırdıq. İstehsal üzrə, məsələn bölmələri üzrə, bax bu analitik xüsusiyyət daşıyır. Banklar da öz fəaliyyətində analitik hesablardan daha çox istifadə edir. Çünki nəzərə alsaq ki, bankın müştəri fərdi şəxslərdir və fərdi şəxslərin, istər hüquqi, istər də fiziki şəxslər, burada fərqi yoxdur, onların fəaliyyətinə əsaslanır. Bax bu baxımdan onların hər fəaliyyətin elementlərini ayrıca qeyd etmək önəmlidir. Çünki belə deyək ki, bir müştəri iki əmanət hesabına sahib ola bilər və yaxud da bir şəxs İki sahə üzrə, həm deyək ki, depozit üzrə bankın müştərisindən də kredit əməliyyatları üzrə bankın müştərisi ola bilər. Bax, bu halda hər iki əməliyyatın ayrı-ayrılıqda qiymətləndirilməsi və düzgün uçot alınması üçün analitik uçotun bütövlüyü təmin olunmalıdır. Analitik uçotun aparılması banklarda ya biz buna üçün köməkçi mühasibə jurnallarından ya da şəxsi hesablarını istifadə edirik. Düzdür, qaydalarda qeyd olunur ki, bu sənədlər kağız və elektron ola bilər. Amma hazır ki, 21-ci əsrdə innovasiyalar dövründə artıq demək olar ki, kağız informasiyalardan istifadə olunmur. Banklar çox böyük resurslar hesabına avtomatlaşdırılmış informasiya sistemlərindən istifadə edirlər. Məhz həmin proqram təminatlarından öz fəaliyyətini qururlar. Amma bununla birlikdə hər dövrün sonunda, yəni günün sonunda, həftənin sonunda banklar həmin sənədləri çap edərək rəhbər şəxsinin imzası ilə xüsusi qovluq sistemində arxivləşdirirlər. Bu Mərkəzi Bankın hazırki qaydaların tələbidir. Kağız və elektron uçotun bir yerdə aparılmasını təmin edir. Digər baxımdan, banklarda həmin sənədlərin, yəni şəxsi hesablarının açılması müştərinin nəzərsə əsasında bank rəhbərinin göstərişi ilə mühasibat uçotu şöbəsində də keçirilir. Burada önəmli olan məsələ budur ki, artıq bəzi banklarda universallıq anlayışı var və bir çox əməliyyatlar bir neçə bölmə tərəfindən yox, bir bölmə tərəfindən də keçirilir. Bax, bu baxımdan müəyyən bir dəyişiklə məruz qala bilər. Amma bununla birlikdə müştərinin məruz qalacağının rəhbəri tərəfindən qəbul olunmasından sonra back office-dən alınan informasiya ötürülür birbaşa olaraq bankın bankın mühasibatlığına və mühasibatlıq həmin sənəd əsasında şəxsi hesabını formalaşdırır. Buradakı nəzəri məsələ şəxsi hesabları barədədir. Açılmış bütün hesablar bankda olan, kağız və elektron forması olan qeydiyyat kitabında əks olunur. Qeydiyyat kitabını qaydalarına uyğun olaraq elektron formalaşdıra bilər. Ancaq buradakı nəzəri məsələ həmin qeydiyyat kitabının elektron formalaşdığı təqdirdə onun sanksiyalaşmış girişinin təmin olunmasıdır. Yəni kənar və kiber hücumlardan qorunmağın təmin olunması üçün o sanksiyalaşdırılmalıdır. Hər şəxsin girişinə icazə verilməlidir. Qeyd edək ki, biz bank hesablarını qeyd edəkdə qeydiyyat kitabının hər nömrəsindən sətrinə uyğun olaraq bir nömrə təyin olunur və həmin nömrəsi aslında şəxsin qeydiyyat aparılır, ta ki, həmin hesab ləğv olunana və yaxud dayandırılana qədər burada qeyd olunur. Hesab ləğv olunduqda isə həmin tarix yenidən deyək ki, qeydiyyat kitabında əks olunur və şəxsin hesabın açılması zamanı təqdim etdiyi bütün sənədlər və bununla bağlı informasiyalar bankda saxlanılır. Əgər şəxsin bağlanmış hesabına dair hər hansı bir tələb və ya xüsusi bir tələb öhdəlik formalaşırsa, o zaman bank həmin informasiyanı artıq müştərinin yeni bankına poçt vasitəsilə ötürülməsini təmin etməlidir ki, həmin informasiyalar orada qoruna bilsin. Bankın analitik uçotunda istifadə olunan digər bir məsələm isə çıxarışlardır. Biz artıq çıxarışlar haqqında ümumi məlumatınız var. Bilirsiniz ki, çıxarışlar müəyyən dövr üzrə, tələb olunan dövr üzrə həmin hesab üzrə baş vermiş əməliyyatları göstərir, onun kredit və debit dövriyyəsini əks etdirir. Məhz banklarda da istər gündəlik nəzarətin təmin olunması üçün, istərsə müştərilər müraciət əsasında bu zaman həmin sənədlərə ilkin sənədlərdə əlavə olunur və ilkin sənədlərin bütün nüsxələrinə bankın möhürü və ştampı vurulur və bu təsdiqləyici xarakter daşıyır. Əgər çıxarışda hər hansı bir informasiya çatışmazlığı və ya tərs müxabirləşmə varsa, yəni informasiyaya uyğun əks olunmuyorsa, bu zaman həmin şəxsin müraciəti ilə bu əməliyyat yenicə də düzəlir. Əgər bu əməliyyat xüsusi tənzimlənmirsə, bu zaman əməliyyatlar yenicə yekunlaşır. Amma gələk ki, biz gündəlik olaraq bankın fəaliyyəti üçün istifadə edir çıxarışlara. Bank müəyyən bir müddətdən etibarən çıxarışları çap edir, o çıxarışlarda informasiyaları qiymətləndirir, analitik uçotu, sintetik uçotla uyğunlaşdırır ki, aralarındakı fərqi və xüsusiyyətləri nəzərə alsın. Bax, bu baxımdan da bu informasiyaların olması kifayət qədər önəmli xarakter daşıyır. Qeyd edelim ki, artıq çıxarışın strukturunu izahləməyə məncə ehtiyac yoxdur. Amma ümumi olaraq bildirim ki, sıra nömrəsi, əməliyyatın məzmunu, əməliyyatın valyutası, əməliyyatın kodu, deyək ki, məbləği, qeyd olunan hesablar, yəni debit və kredit hesabları və yekun dövr üzrə
kredit və debet hesablarının dövriyyəsi və yekunda hesabınız saldosu özəlliklerini tapır. Artıq demək olar ki, elektron bankçılıq dövründə siz bunu internet bankingdən də və yaxud da elektron proqramlar, yəni hər bankın artıq mobil bir apı var, həmin apı vasitəsilə də əldə edə bilərsiniz və bu proses kifayət qədər sadələşmiş şəkildə həyata keçirilir. Sintetik uçot. Sintetik uçot siz artıq isim məlumatınız var ki, sintetik uçot, analitik uçot və super hesablar daxilində əks olmuş informasiyaların ümumiləşdirilmiş göstəricisidir. Burada bank fəaliyyəti üzrə ayrı-ayrı informasiyaların öz əksini tapır və həmin informasiyaların qiymətləndirilməsi üçün xüsusi göstəricilərin istifadə olunur. Bax, bu anlayış altında banklardan istifadə olunur. Banklarda sintetik uçot anlayış altında balans kitabı, kassa kitabı, dövriyyə cədvəlləri və balanslardan istifadə olunur. Bu ilk 4 anlayış isə məlumdur, ancaq biz xüsusilə vurğulayaq balansı. Biz adətən kommersiya məsələlərində, yəni mühasibə çotunda keçdiyimiz zaman qeyd eləmişdik ki, balans hesabları illik tərtib olunur, amma kommersiya banklarında gündəlik, aylıq və illik balanslar tərtib olunur. Gündəlik balans hər əməliyyatın sonunu, gündəlik sonunu görməyə və bankın hazırki durumu qiymətləndirmək üçün olduqca önəmlidir və tələb olunmağı, hazırlanmağı qanunverici səviyyəsində tələb olunur. Banklar gündəlik olaraq bütün cədvəlləri, qalıq cədvəllərini, dövriyyə cədvəllərini çap edir, bankın baş mühasibinin və rəhbər şəxsinin imzası ilə təsdiq olunur və gün ərzində yekunlaşdırılır. Bankın baş mühasibi gündəlik olaraq bütün bank əməliyyatları üçün uçot informasiyalarını sintetik məlumatlarla üzvləşdirilir, üzvləşdirmənin qalıq cədvəllərini imzalayaraq bank uçotunda əks olmasını təmin edir. Biz artıq manizat və audit fənnində üzvləşdirmə, yəni qaydalarının haqqında danışmışdıq və bu qaydalar burada təmin olunur. Amma ümumi olaraq qeyd edək ki, üzvləşdirmə necə xarakter daşıyır? Üzləşdirmə prosesi şəxsi hesablar üzrə əməliyyatı icra etmiş şəxslə, bu əməliyyatın icra olunmasını nəzarət edən şəxslə birlikdə həyata keçirilir. Bu zaman həmin rekvizitlərin düzgün doldurulması, sənəd informasiyaların doğruluğu, informasiyalar arasında qarşılıqlı əlaqənin olması, imzaların həmin şəxslərə tərəfindən imzalanmasının əminliyi xarakteri ilə həyata keçirilir. Bankın filialı və struktur bölməsi tərəfindən qəbul olunmuş informasiyalar hər hansı bir boşluq varsa və yaxud göstərilən qaydadan hər hansı bir icra olunmuyorsa, bu zaman bank rəhbəri tərəfindən, bank tərəfindən hər hansı bir rekvizit doldurmaması barədə problem açıq göstərilməklə icra edilməmişdir, qeyd edilir, həmçinin dayandırılır. Bu prosesin tələbi bankın öz xüsusiyyətlərlə əlaqədar olaraq baş verir. Əlavə olaraq analitik uçot məlumatları, sintetik uçot məlumatları uyğunluğu təmin olunur. Hər günün sonunda kassa kitabı ilə gündəlik balans aylar üzrə xüsusi çap olunaraq, aylar üzrə xüsusi papkalarda əks olunur. Bankın rəhbəri və baş mühasibi bu əməliyyatların doğruluğuna və həyata keçirilməsinə bilavasitə məsuliyyət daşıyır. Bu məsuliyyət onların birinci dərəcəli inzibatçı olması ilə əlaqədar olaraq baş verir. Keçək növbəti məsələyə banklardan mühasibə çotunun təşkili, ümumi tələblər və baş mühasibinin hüquq və vəzifələri haqqında danışaq. Belə deyək ki, mühasibat uçotunun təşkili zamanı önəmli məsələlər bir mühasibat qurumunun formalaşmasıdır. Məsələ daxilində bu qurum bir şəxs, şöbə, departament və daha böyük idarə şəklində də formalaşa bilər. Əlbəttə ki, bu xüsusiyyətin qurulması məsələnin uçot xarakterinə və əməliyyatların böyüklüyünə uyğun olaraq dəyişir. Məhz banklarda da bu xüsusiyyətin qurulması mühasibatın təşkili anlayışı altında, mühasibat bölməsi altında fəaliyyət göstərir. Burada bölmənin fəaliyyəti hüquqların və səlahiyyətlərinin parçalanması metodu ilə həyata keçirilir. Yəni burada hər əməliyyat üzrə və yaxud da balansda qeyd olunmuş hesablar üzrə ayrı-ayrı şəxslərə səlahiyyət verilməklə əməliyyatın icrası təmin olunur. Ola bilər ki, əməliyyatların miqyası, müştərilərin korporativ dərəcəsi, müştəri dövriyyəsi kimi amillər nəzərə alınmaqla da həmin əməliyyatlara, yəni müştərilər üzrə də ayrıca bir mühasibə təyin oluna bilər. Amma bu mühitdə biz burada iki bölgü nəzərə alırıq. Birinci, hesabların aparılması, balansda olan hesabların aparılmasına görə və yaxud da əməliyyatların xarakterinə görə biz burada müştərilər, bank hesab mütəxəssisləri formalaşdırırıq. Ola bilər ki, mühasib mütəxəssislərinin fəaliyyət funksiyası dəyişə bilər. Bu zaman ali vəzifəli mühasibat şəxsi kimi baş mühasibin qərarına əsasən həmin şəxslərin iş bölgüsü yenidən formalaşır və fəaliyyətin təmin edilir. Bankların fəaliyyətində qiymətləndirilməli informasiyaların biri front və back office anlayışlarıdır. Front office müştərilərlə bilavasitə ünsiyyətdə olan, onların müqavilə və xidmətləri göstərən bölmə adlanır. Back office isə bu bölmələrin ilkin və sonrakı işlənməsini həyata keçirilən və sənədlərin ümumi dövriyyəsini təşkil edən, mühasibatlıqla front office arasında əlaqəni təmin edən bir qurum olaraq formalaşdırılır. Siz özünüz də bank fəaliyyətində bunu görə bilərsiniz. Banklara yaxın bu şəxsə, yəni back office anlayışı, əldə olmuş informasiyaların sistemlərin işlənməsi və digər lazım tədbirlərin həyata keçirilməsi üçün nəzərdə tutulmuş bir qurumdur. Bu üç qurumun əsasında mühasibə çotunun vəzifələri formalaşır. Gördüyünüz kimi banklarda mühasibə çotunun vəzifələri kifayət qədər çoxdur və böyük həcmlidir. Burada birinci dayanır mühasibat işinin, sənəd dövriyyəsinin, pul və qiymətli kağızların saxlanması, aparılmış əməliyyatlar üzrə nəzarətin həyata keçirilməsi və bu əməliyyatların düzgün və səmərəli şəkildə icra olunması.
Bu bankın birinci vəzifəsidir. Əlbəttə ki, bank xüsusiyyətləri onların təyinat formaları nəzər alınmaqla həyata keçirilən bir qaydadır. İkinci qayda xarici valyutada aparılan əməliyyatların mühasibat çotunun düzgün aparılması, eyni zamanda nəzarətin təmin olunmasıdır. Çünki nağdsız hesablaşmalar haqqında da Respublikasının qanununa əsasən bu prosesdə çirkli pullar və terrorsuqla maliyyəçmə məsələləri də formalaşdığı üçün xarici valyuta üzrə əməliyyatların xüsusi nəzarət altında həyata keçirilməsi də olduqca önəmli məsələdir. Mühasibat çotu üzrə bank daxili audit nəticələrində əksikliklər və problem varsa, yaranmış problemin aradan qaldırılması nəzarət həyata keçirmək. Bank daxili nəzarət sisteminin qurulmasında hər hansı bir nöqsanın baş verməsi halında bu nəzarət funksiyası ortaya çıxır və bankın əsas vəzifələrindən biri kimi qiymətləndirilir. Kreditor borclarının ödənilməsi və debitor borclarının tutulması və bu kimi maliyyə əməliyyatların baş prosesində yaranmış zədənin silinməsi prosesinin həyata keçirilməsi və bu prosesin həyata keçirilməsi də dəyin verilməsi də mühasibatlığın vəzifəsidir. Əlbəttə ki, bankların debitor və kreditor borcları haqqında danışdıqda biz buna kifayət qədər qeyd edə bilərik. Çünki keçmiş dövrdə biz problemli kreditor haqqında kifayət qədər çox danışmışdıq. Məhz bu problemin də həll olunması üçün rəyin hazırlanması da mühasibatlığın mühüm vəzifəsidir. Uçot əməliyyatlarının üzrə baş vermiş hər hansı problemlərin və yaxud da müştəri şikayətlərinə baxılması və araşdırılması, aradan qaldırılması da bankın ən mühüm vəzifələrindən, mühasibat çotundan bir vəzifələrindən biridir. Bank hesablarının yoxlanması, həmçinin konsolide edilmiş bank hesabatının hazırlanması da mühasibat uçotunun mühüm vəzifəsi sayılır. Bununla əlavə, ümumiyyətlə, işçilərin peşəkarlıq səviyyəsinin artırılması, onların bank sisteminin öyrənilməsi, ixtisas biliklərinin formalaşdırılmasının üçün təkliflərin hazırlanması da bankın mühasibatlığının mühüm vəzifələri listəsində qeyd olunur. Əlbəttə ki, bankın fəaliyyət xüsusiyyətlərinə, əhatə dairəsinə, ümumiyyətlə deyək ki, bankın monetar siyasətinə uyğun olaraq bu göstəricilər və ifadələr dəyişə bilər, amma ümumiyyətlə belə bir yekunlaşdırma qəbul olunandır. Baş mühasib banklarda fəaliyyətinə göstərilən əsas vəzifəli şəxs hesab olunur. Baş mühasib bankın fəaliyyətinə və eləcə də mühasibat uçot əməliyyatlarının aparılmasına bilavasitə məsuliyyət daşıyır. Buradakı əlbəttə ki, bank fəaliyyəti söhbət uçot tərəfini əks etdirməkdən gelir. Bank fəaliyyətinin məsuliyyətinin daşınılması prosesində müəyyən şərtlər ortaya qoyulur. Azərbaycan Respublikasının banklar haqqında qanununa görə hər hansı banklarda fəaliyyət baş mühasib kimi fəaliyyət göstərmək üçün ali iqtisadi təhsilə və bankda mühasib kimi ən azı 2 il iş stajına tələb olunur. Və yaxud da əgər şəxs orta ixtisas təhsil edirsə, bu zaman bu iş staj tələbi 5 ilə qədər artırılır. Və əlavə olaraq, bankın imza səlahiyyəti olan baş mühasib köməkçisi də həmin tələblərə şamil olunur. 2016-cı ildəki baş vermiş son dəyişikliklərdən sonra isə hər iki şəxsin peşəkar mühasib statusu alması da tələb olunan amillərdən biridir. Baş mühasib qüvvədə olan qanunverici aktlarına, Mərkəzi Bankın qərarlarına, eləcə də belə deyək ki, bank daxili qaydalara əsasən mühasibat çotunun aparılması təmin etməlidir. Digər tərəfdən isə öz fəaliyyətində maliyyə hesabatının beynəlxalq standartlarını nəzərə alaraq fəaliyyət göstərməlidir. Ki, bildiyiniz kimi Azərbaycanda 2008-ci itibarən bir çox qurumlar, eləcə də banklar da MHP-sin tərəfləri əsasında öz fəaliyyətini göstərməyə başlamışlar. Banklar eyni zamanda baş mühasibin sonuncu mühüm vəzifəsi də bank rəhbərliyi ilə birlikdə mal və qiymətlərin hərəkəti, saxlanması, kassa hesablaşması üzrə nəzərdə tutulmuş sənədlərin imzalanması və təsdiq edilməsidir. Həmin sənəddə mühasibin imzasının olmaması, həmin sənəd icra olmaması anlamını daşıyır. Bununla birlikdə, əgər həmin şəxsə, həmin sənəddə mühasibin imzası varsa, mühasib bu əməliyyatın aparılması da məsuliyyət daşıyır və bu sahədənin icrasına bilavasitə məsul şəxs hesab olunur. Baş mühasibin gündəlik fəaliyyətini təmin olunmaq məsələlərdir. Əlbəttə ki, bunun birisi şəxsi hesab üzrə əməl aparmış əməliyyatların düzgün aparılması nəzarət etməkdir. Mədaxil və məxarici üzrə aparılmış əməliyyatların həyata keçirilməsi nəzarət etməkdir. Bank rəhbərliyi üzrə nəzərdə tutulmuş operativ uçot informasiyalarını təmin etməkdir. Müəyyən olunmuş müddətdə mali hesabatların tərtib olunması həyata keçirilməkdir. Və ən nəhayət bankın mali təsərrüfat fəaliyyəti ilə bağlı ümumi iqtisadi təhlillər həyata keçirilməkdir. Burada söhbət aktivlərin rentabilliyi, borcların ödənmə səviyyəsi, likvidlik kimi təməl təhlil və iqtisadi anlayışlardan söhbət gedir ki, bəs baş mühasib bu proseslərin həllində də mühüm rola malik olmalıdır. Bu minvalda biz artıq sonuncu planımızla bağlı danışırıq. Bu banklarda iş günü və sənədlər sənəd dövlətinin təşkil edir. Ümumiyyətlə, banklar iş gününü formalaşdıran zaman müstəqil qərar verirlər. Qanunverici səviyyəsində hər hansı bir, belə ki, məhdudiyyət yoxdur. Buna görə də artıq bir çox bankların 7-24 fəaliyyət göstərən filialları mövcuddur. Şəhərimizdə də artıq buna bənzər, yəni daha uzun müddət fəaliyyət göstərən bank şəbəkələri diqqəti cəlb edə bilər. Bank öz fəaliyyətində bu sənəd dövriyyə əsasında fəaliyyət göstərir. Amma bununla birlikdə qanunvericiyə tövsiyə olunur ki, banklar iş günü quran zaman elə qurmalılar ki, daxil olmuş sənədlərin, əməliyyatların həyata keçirilməsi mümkün olsun, sənəd dövriyyəsi tam təşkil oluna bilsin
belə deyək ki, əlavə olaraq müraciətlər həyata keçirilsin, gündəlik çot əməliyyatları tamamlana bilsin və nəhayət günün sonundakı bank balansı tərtib oluna bilsin. Yəni, gündəlik bank balansının tərtib olunması ilə işini yekunlaşdıran bank öz fəaliyyətində, öz zamanını planlaşdıran zaman bu xüsusiyyəti nəzər alaraq fəaliyyət göstərməlidir ki, düzgünlüyü təmin edə bilsin. Məhz bu tələbin icra olunması banklar iş müddəti gününü formalaşdırır ki, məhz buna görə də bəzi banklar 7-24 və ya daha uzun müddət fəaliyyət göstərə bilir, bəziləri isə həftənin bir neçə günündən, yəni bir həftə içi günlərdən kənarda da fəaliyyət göstərməsi təmin edilir. Bu banklara öz müttəqil seçim olaraq formalaşır. Banklarda əməliyyat gününün müstəqil seçilməsi sənəd dövriyyəsi siyasətinə də əksini tapır. Sənəd dövriyyəsi, yəni sənədin axıra qədər getdiyi yol, biz mühasibə üçün ümumi olaraq bu terminlə istifadə edirik. Bu anlayışın altında sənəd dövriyyəsi düzgün təşkil olunmalıdır. Sənəd dövriyyəsi banklarda ilki sənədlərin qəbulu, hazırlanması, müvafiq hüquqlar çatdırılması, registrlərin hazırlanması, registr informasiyalarının yekunlaşdırılması, ilki sənədlərin müvafiq kartotekalarda və kartoşkalarda saxlanılması və arxivə təhvil verilməsi ilə bağlı kompleks dövrü əhatə edir. Bax, bu dövr üzrə informasiyaların qorunması və bütövlüyünü sənəd dövriyyəsi əsasında formalaşdırır. Hazırda indiki dövrdə banklar sənəd dövriyyəsini onlayn şəkildə, yəni daha doğrusu deyək ki, onlayn demək daha düzdür. O elektron şəkildə istifadə edirlər. Öz sənəd dövriyyə sistemləri var ki, bu sənəd dövriyyə sistemində avtomatik imzalanma və viza qoyma sistemi vasitəsilə təsdiqləmə həyata keçirilirlər və bunun əsasında formalaşırlar. Banklarda mühasibə üçün aparılması üçün istifadə olunan mühüm elementlərdən biri də ilkin sənədlərdir. Siz artıq ilkin sənədlər haqqında məlumatınız var. Məhz bank öz sənəd dövriyyəsində ilkin sənədləri görə təyin edir. İlkin sənədlərə əsasən, onların işləmə prinsipinə əsasən bank mərkəzləşdirilmiş və yaxud da qeyri-mərkəzləşdirilmiş çot sisteminə malik ola bilər. Mərkəzləşdirilmiş çot sistemində bankın filialları, yerli bölmələri, ilkin sənədləri, əməliyyatları yekunlaşdırır və bankda saxlayır. Bankın baş bölməsi isə bu əməliyyatlar üzrə nəticələri mühasibə üçün əks etdirir. Amma qeyri-mərkəzləşmiş bank sistemində isə bu ilkin sənədlər də bütün məlumatları müvafiq olaraq banka ötürülür və bankda təmin olunur. Hazırki dövrdə elektron sistemlərin tətbiqi mərkəzləşdirilmiş və daha sürətli bir sistem təmin edir. Hətta belə deyək ki, suni intellektin də ortaya qatılması ilə şəxslərin icazəsi və imzasına ehtiyac qalmır. Xüsusi botlar vasitəsilə adi əməliyyatların icrası sizi əməliyyatı yekunlaşdırmağı təmin edə bilər. Bax, bu baxımdan da banklarda həmin sənədlərin saxlanması və yaxud da müxtəlif vaxtlarda işlənməsi kimi problemləri aradan qaldırmış oluruq. Sənəd dövriyyəsi ilə bağlı ümumiyyətlə bir fikirdə formalaşdıraq ki, sənədlər vaxtında və keyfiyyətdə tərtib olunmalıdır. Əlbəttə ki, bu bizim çot sistemimizdə ümumi bir anlayışdır. Sənədin vaxtında və keyfiyyətdə təmin olunması üçün onu hazırlayan və onun imzalayan, təsdiq edən şəxslər də məsuliyyət daşıyırlar. Məhz həmin şəxslə sənədin hazırlanmasına, onun çotda əks olunmasına və sənədin sonuna qədər icra olunmasına bilavasitə məsuliyyət daşıyan şəxs kimi qəbul olunurlar. Ki, bu da bunun birinci məsuliyyəti hesab olunur. Əlavə olaraq, müştərilər müəyyən mənada kağız elektron müraciətləri də həyata keçirə bilər ki, bu zaman xüsusi bir tələb ortaya çıxır. Sənəd dövriyyəsi prosesində, belə deyək ki, müştərilərdən kağız formada alınmış bütün sənədlərdə şəxs, fiziki şəxs olduqda imza, hüquqi şəxs olduqda isə mühür və müvəkkil şəxsin imzası tələb olunur. Bu, ümumi qayda olaraq yerində qalır. Hazırda elektron sənədlərin də ortaya çıxdığı faktı nəzərə alsaq, elektron sənədlərdə isə müvafiq olaraq asan imza və yaxud elektron imza anlayışlarından, yəni gücləndirilmiş ad identifikasiya vasitələrindən istifadə tələb olunur ki, bu da bankların kağız sənəd hesablaşmalarında uğurlu əməliyyatlarından biridir. Nəzərə alsaq ki, bank əməliyyatlarında imzanın önəmi çox böyükdür, buna görə də bu prosesin həddən ziyadə ciddi keçməsi qəbul edilənir. Sonra qəbul olmuş ilkin sənədlər müvafiq olaraq işlənir. Həmin ilkin sənədlər üzrə informasiyalar, dediyim kimi, sənəd dövriyyəsi prosesində artıq back office ötürülür, back office-də müvafiq informasiyalar formalaşır və aidiyyatı strukturlara əhatə olunur. Deyək ki, biz burada mühasibatdan söhbət ediriksə, məlumatlar mühasibatlığa çatdırılır, mühasibatlıq şəxsi hesablar üzrə qeydiyyat həyata keçirir, müəyyən dövr üzrə, deyək ki, gündəlik balansı tərtib eləyir, aylıq balansı tərtib eləyir, dövr üzrə registrləri, baş kitabı hazırlayır və sənədlər üzrə yekunlaşmış məlumatlar arxivə təhvil olunur və əsas mühasibat sənədləri bankda registr şəklində saxlanılır. Bir dənə də qeyd edək ki, siz artıq bu barədə ətraflı məlumatınız var, kassa və bank sənədlərində düzəlişlər aparıla bilməz. Hər hansı rəqəm, tarix, məlumat informasiyası düzəlişlər və yaxud da bu proseslərin hazırlanmasının vəkil şəxsin işə qarışması qanunvericiliyə əsasən qadağandır. Yəni, bu sənədlərdə hər hansı bir düzəliş xarakterli informasiyanın həyata keçirilməsi qanunvericiliyin tələblərinə ziddir. Ki, bu sənəd haqqında ətraflı məlumatınız var. Ümumilikdə, bank sənədləri xarakterinə görə üç yerə ayırdıq biz bu sənədləri, kassa sənədlərinə, memorial sənədlərinə və balansdan kənar sənədlərə.
Kassa sənədləri deyil də, nağd pulun hərəkəti nəzərdə tutulan sənədlər başa düşülür. Siz artıq mühasibə kodu fənnində bu barədə bilirsiniz ki, kassa müdaxilə və xaric orderləri var idi ki, hansı ki kassadan pulun alınması və kassaya pulun verilməsi faktını təsdiqləyirdi. Bax, banklarda da olduğu kimi bu sənəd hazırlanmaq davam edir. Amma məsələn, müddə bundan ibarətdir ki, banklara xüsusi orderlər yox, bank sisteminin informasiyasından çıxarışlar şəklində olan qəbzlər formalaşdırılır ki, bu da bankların xüsusi proqram təminatının olmasından irəli gəlir. Əlavə olaraq banklarda istifadə olunur memorial sənədlər. Memorial sənədlər dedikdə məxsus hesablaşmaların həyata keçirilməsi üçün ehtiyac duyulan sənədlər nəzərdə tutulur. Bu o sənədlərdir ki, məxsus hesablaşmalar prosesində, gündəlik dövriyyə prosesində fiziki və hüquqi şəxslər tərəfindən müraciət olunur. Bu sənədləri biz ümumilikdə qeyd eləmişdik, ödəniş tapşırığı, inkasa sənədləri, akrediti və vergi orqanlarının sərəncamları ayrılır. Çünki vergi orqanlarından bir sıra sanksiyalar, hesabların dondurulması, dayandırılması, istifadə olmaması ilə bağlı göstərişlər var ki, hansı ki bu göstərişlərin olunması faktı da bana tətik işimi cəza vermir. Naqsız hesablaşmanın digər forması kimi akreditivlər ortaya çıxır ki, akreditiv inamlı hesablaşma forması kimi tərəflər arasında bankın iştirakı ilə akr hesablarının açılması və həmin akr hesabda vəsaitin dondurularaq müəyyən bir müddətdən sonra ödəniş həyata keçirilməsini təmin edir. İnkasa tapşırığı və yaxud da inkasa sərəncamı isə dövlətin və yaxud digər izahiyyat orqanlarının məcburi göstəriş əsasında həmin vəsaitin şəxsin icazəsi olmadan istifadəsini təmin etmək üçün tutulmuş bir hesablaşma forması idi. Hansı ki, bu hesablaşma forması icrası bank bilavasitə məsuliyyət daşıyırdı ki, vergi orqanları sənədlərində də bu qayda keçərli idi. Ödəniş tapşırığı isə bankın özünün fiziki müştərisinin müraciət əsasında həyata keçirdiyi əməliyyat idi ki, biz A tipli və B tipli ödəniş tapşırıqlarını bank içində fərqləndirmişdik. Bax, həmin bu sənədlərdə ödəniş tapşırığı istifadə olunur. Hazırki dövrdə xüsusilə qeyd edirəm ki, ödəniş tapşırıqları informasiyaları artıq elektron bank sisteminin nailiyyətlərindən istifadə olaraq hazırlanır və onun xarakterinə uyğun olaraq istifadə olunur. Yekunda biz sonuncu olaraq balansdan kənar sənədləri barədə informasiyalar veririk ki, balansdan kənar sənədlər balansdan kənar əməkdar üzrəmən daxil və məxaric orderləri, şərti tələblər və şərti ötəklərə qeyd olunur. Qeyd olaraq ifadə edirəm ki, yalnız komissiya banklarında hazırki şəraitdə balansdan kənar əməkdarlar anlayışı mövcuddur. Digər iki qurum, iki uçuq dərəcələrində, yəni istər komissiya təşkilatı, istər də büdcə təşkilatlarında belə bir fayda yoxdur. Çünki baş vermiş əməkdar balansda yükünü açılır. Ancaq komissiya banklarında balansdan kənar əməkdarlar var ki, bunun içində öhdəliyə götürülmüş və bankın deyək ki, aktivi kimi təsdiq olunmayan aktivlər qeyd olunur və bu minvalda orada əks olunur. Hansı ki, biz aktivlərin tərəfi zamanları belə bir ifadə fikirləşmişdik ki, məsələnin sərəncamında olan keçmiş iqtisadi hadisələrin nəticəsində formalaşan və gələcəkdə hansı bir iqtisadi səmərənin gətirilməsi ilə yekunlaşacaq varlıqlardır. Bax, bankın bu varlıqlarının balansda tanınması səbəbi də budur. Çünki konseptual baxımdan bankın nəzarətində olmayan və hələ də o ədalətli olaraq tanınmayan bir çox göstəricilər bankın balansdan kənar hesabında əks olunur. Balansdan kənar hesabda əks olunması isə bankın daha prudensial hesabatlıq sisteminin qorunması məqsədilə həyata keçirilir və bu xarakteri də ortaya çıxır. Hesab edirəm ki, bugünkü dərsimiz buna yekunlaşacaqdır. Dərsimizin növbəti hissələrində, yəni siz müstəqil oxumaq üçün olan nəzərdə tutulan bölmədə siz bank sənədləri ilə bağlı ayrıca tanış olmanızı xahiş edirəm. Bu tanışlığın prosesi sonu sizin seminar müəllimləriniz tərəfindən də həyata keçiriləcək. Seminar dərslərində ayrıca bank sənədləri ilə bağlı praktikumlar hazırlanmışdır sizin üçün. Həmin praktikumlar əsasında sənədlərin müzakirəsini və qiymətləndirilməsini aparmalısınız. Mövzumuzla bağlı ədəbiyyat siyasəti da sizin təqdim etdim. Artıq bu ədəbiyyat siyasətlərlə bağlı informasiyanı qoruya bilərsiniz. Növbəti dəstədə görüşünə qədər sağ olun.